Bu dəfəki qəhrəmanım ixtisasla həkim olsa da, hamı onu aktyor kimi tanıyır. Çünki oynadığı rollarla insanların sevimlisinə çevrilməyi bacarmışdı. O dövrdə ona yazılan sevgi məktublarının sayı hesabı yox idi. Amma günlərin birində atasının xahişi ilə qazandığı bütün şan-şöhrətin üzərindən xətt çəkir. Bu qərarı vermək onun üçün olduqca çətin idi. Amma başqa yolu yox idi. Söhbət Azərbaycan kinosunun kamili, həm də sərvəri Arif Mirzəquliyevdən gedir. Arif Mirzəquliyev 1931-ci ildə Bakıdan anadan olub. Amma Wikipediyada onun doğum tarixi 1934-cü il qeyd olunur. Bəzi mənbələrdə isə 39 yazılır. Bunlar yanlış məlumatdır. Atası Teyyub Mirzəquliyev, anası Mina xanım. Onların evi şəhərdə Şos küçəsində idi. Arif həmin mənzildə anadan olub və ömrünün sonuna qədər də orada yaşayıb. Onun Dilarə adlı daha bir bacısı vardı. Dilarə xanım musiqiçi idi, konservatoriyada dərs deyirdi. Atası Teyyub Mirzəquliyev uzun illər Kəndçilər Xəstəxanasının baş həkimi olub. Anası isə Kirov İnstitutunun zamqlavraçı işləyirdi. Onlar ailəlikcə həkim idilər. Bəzi mənbələrdə Arif Mirzəquliyevin ləzgi olduğu yazılır. Əslində, burada bir yanlışlıq var. Onun anası içəri şəhərli idi. Babası da yəni uzun illər içəri şəhərdə yaşayıb. Arifin ata tərəfdən ulu babası Qusar rayonuna gedir çıxır. Yəni, ulu babası onun ləzgi olub. Arif Mirzəquliyevin özü köklü ləzgi deyildi. Sərvər, bugün səni çox kefsiz görürəm. Nə olub? O olubdur ki, atan səni bir özgəsinə ərə vermək istəyir. Kim deyir onu? Mən deyirəm, doğru yerdən bilmişəm. Bəs atam mənə heç bir söz deməyib. Ola bilsin ki, bugün deyər. Arif Mirzəquliyev Bakıdakı 160 nömrəli məktəbdə oxuyub. Orta təhsilini başa vurduqdan sonra 1948-ci ildə sənədlərini Moskva Ümumi İttifaq Kinematografiya İnstitutuna verir və həmin ildə də qəbul olur. Amma evdə bu barədə heç bir söz söyləmir. Atası onun həkim olmasını istəyirdi. Arif isə hələ uşaqlıqdan aktyor olmaq arzusu ilə böyüyürdü. Atası isə elə bilirdi ki, oğlu Moskva Tibb Universitetinə qəbul olub. Amma bundan xəbər tutanda çox narahatlıq keçirir. Moskvaya telegram vurur. Burada bu sözlər yazılmışdı. Hansı yolla getdiyini bilirəm. Amma nə olur olsun, sən həkim olacaqsın. Arif Mirzəquliyev atasının sözündən çıxa bilməzdi. Ona görə də Kinematografiya İnstitutunun sonuncu kursunda oxuyarkən Moskva Tibb Universitetinə imtihan verir və Nevrologiya fakültəsinə qəbul olur. Bir il Moskvada oxuyur, ondan sonra atasının xahişi ilə Bakıya qayıdır və buradakı Tibb İnstitutunda təhsilini davam etdirir. Ali təhsilini başa vurduqdan sonra o, Daxili İşlər Nazirliyinin poliklinikasına nevropatolog göndərilir. Həkim işləməklə yanaşı, texnikumda, eyni zamanda da Tibb İnstitutunda dərs deyir. Bir müddət sonra onu 5 nömrəli poliklinikaya göndərirlər və o, ömrünün sonuna qədər burada fəaliyyət göstərir. Arif Mirzəquliyevin kinoya gəlişi də təsadüf nəticəsində baş verir. Baxmayaraq ki, o, Kinematografiya İnstitutunu bitirmişdi. Amma kinoya çəkiləndə o, Bakıdakı Tibb İnstitutunun sonuncu kursunda oxuyurdu. Deməli, o hər gün axşam parapet bağına itlə gəzintiyə çıxırdı. İti buraxırdı gəzsin, özü isə skamyada oturub ona nəzarət edirdi. Günlərin birində gözlənilməz halda Tofiq Tağızadə onun yanında oturur və qolundan tutaraq deyir ki, cavan oğlan,
Səni kinoya çəkmək istəyirəm. Razı olarsan mı? Arif bir söz demir. Sən demə, Tofiq Tağızadə artıq neçə gündür ki, Arif Mirzəquliyevi kənardan müşahidə edir. Həmin vaxtı da o, Görüş filmini çəkirdi. Düzdür, Kamil roluna başqa bir aktoru seçmişdi. Amma o aktor onun ürəyincə deyildi. Buna görə də yenə də axtarışda idi. Başqa Kamili başqa bir aktorda tapmaq istəyirdi. Və nəhayət it gəzdirən bu oğlan onun axtarışlarına son qoyur. Arif Mirzəquliyev 1955-ci ildə Görüş filmində Kamil roluna çəkilir. Bu onun Azərbaycan kinosunda ilk işi olur. Bir il sonra 1956-cı ildə rejissor Hüseyin Seyidzadə onu O Olmasın Bu Olsun filmindəki Sərvər roluna çəkir. Hər iki rolu Arif Mirzəquliyevə məşhurluq gətirir. Düzdür, bəzi yazılarda rastıma çıxır ki, Sərvər roluna Rəşid Behbudov çəkilməli idi. Bunun nə qədər həqiqət olduğunu deyə bilmərəm. Çünki Rəşid Behbudov o rol üçün çox yaşlı idi. Və deyirlər ki, Rəşid Behbudov özü bu roldan imtina edir. Yəni, bunun da nə qədər doğru olduğunu bilmirəm. Amma nəticədə biz Sərvər rolunda Arif Mirzəquliyevi görürük. O, hər iki rolunun öhdəsindən məharətlə gəlir. Sərvər onun Azərbaycan kinosunda son işi olur. Və o bir də 24 il sonra ekranlara qayıdacaqdır. Arifin hər iki obrazını bizim dahi aktyorumuz Əli Zeynalov səsləndirib. O dövrdə məşhurlaşmaq indikindən fərqli olaraq çox çətin idi. Hər insana bu qismət olmurdu. Sadə insanlar televiziyada gördüyü aktyorlara peyğəmbər kimi baxırdılar. Onlar əl çatmaz görünürdü. Amma Arif Mirzəquliyev bu məşhurluğunun üzərindən xətt çəkir. O, atasının xahişi ilə kinodan gedir. Belə bir qərarı vermək olduqca çətin idi. Bu hadisə 1957-ci ildə baş vermişdi. Həmin ildə, bəlkə də bunu çoxları bilmir, Arif Mirzəquliyev Uzaq Sahillərdə filmində Mehdi Hüseynzadə, yəni Mixaylov roluna təsdiqlənmişdi. Səhv etmirəmsə, bir neçə səhnələr də artıq çəkilmişdi. Həmin ildə də Arif müəllimin atası Teyyub doktor ağır xəstə idi. Günlərin birində oğlunu yanına çağırır və ona deyir ki, mənim ömrümə bəlkə də günlər qalır. Səndən bir xahişim olacaq. Söz verəcəksən ki, bir daha kinoya çəkilməyəcəksən. Çünki Teyyub müəllim oğlunu həkim kimi görmək istəyirdi. Yəni, o, onun yeganə oğlu idi və istəyirdi ki, bu peşəni davam etdirsin. Hər ikisi də, yəni atası da, özü də nevropatoloq idi. Arif müəllim atasının bu sözündən çıxa bilmir. Onu qucaqlayır və söz verir ki, bir daha heç vaxt kinoya çəkilməyəcək. Və sabahı gün gedir kinostudiyaya, Tofiq Tağızadəyə deyir ki, mən bu roldan imtina edirəm. Kinostudiya bir-birinə dəyir. Necə yəni, artıq sən təsdiqlənmişsən, bir neçə kadrlar çəkilib, bu necə olacaq? Amma Arif müəllim fikrində qəti idi. O, kinodan gedir. Bu hadisədən bir neçə ay sonra onun atası dünyasını dəyişir. Arif müəllim atasını hədsiz dərəcədə çox istəyirdi. Bir yolun əvvəlində qeyd etdim, o köklü ləzgi olmasa da damarlarında bu xalqın qanını daşıyırdı. Bilirsiniz ki, ləzgilərdə böyüyə, axsaqqala olan hörmət tamamilə fərqlidir. Onlarda atanın sözündən çıxmaq namussuzluq hesab olunur və əsrlərdir bu adətənəni qoruyub saxlayırlar. Yəni, böyük nə dedisə, ona canla başla əməl edirlər. Arif müəllim də atasına görə kinodan gedir. Onu başqa heç bir qüvvə aktyorluqdan uzaqlaşdıra bilməzdi.
Yalnız atası onu bu yoldan çəkindirir. Kinodan getdikdən sonra o, həkim kimi fəaliyyətini davam etdirir. Və bir də uzun illərdən sonra, 1980-ci ildə Məşədibad 80 və yaxud da Köhnə Tanışlar qısa metrajlı filmə onu dəvət edirlər. Bu, O Olmasın, Bu Olsun filminin davamı idi. Və Arif müəllimi dəvət edirlər çəkilişə. O isə imtina edir və deyir ki, mən atama söz vermişəm. Bir daha kinoya çəkilməyəcəm. Rejissorun uzun-uzadı yalvarışları da bir nəticə vermir. Arif Mirzəquliyevi yola gətirmək mümkün deyildi. Bunu görən Əliağa Ağayev bir fənd işlədir. Bir aktyordan mən bunu eşitmişəm. Əliağa Ağayev Ağasadıq Gəraybəyli ilə Arif müəllimi götürür, gəlirlər bura. Və burada Əliağa Ağayev Teyyub müəllimdən icazə istəyir. Bu çox ağrılı bir mənzərə idi. Əliağa Ağayev dayanır Arif müəllimin atasının məzarı ilə üz-üzə və ona deyir ki, icazə ver, oğlun bu filmə çəkilsin. Və bunu görən Arif müəllim əlacsız qalaraq, bəlkə də Əliağa müəllimə yazığı gəlir və filmə çəkilir. Bilirsiniz ki, Əliağa Ağayev çox baməzə insan olub. Onlar Arif Mirzəquliyevi yola gətirmək üçün bir səhnəcik fikirləşirlər. Bura gələndə Əliağa Ağayev dayanır Teyyub müəllimin məzarı ilə üz-üzə və ona deyir ki, ay Teyyub kişi, icazə ver oğlun kinoya çəkilsin. Həmin vaxtda Ağasadıq Gəraybəyli məzarın arxasından icazə verirəm deyə belə bir söz işlədir. Yəni, düzdür, bu biraz məzəli, gülməli alınsa da, onların başqa çarəsi yox idi. Yəni, Arif Mirzəquliyevi mütləq ki, bu rola çəkilməli idi. Ona görə də bütün variantlara əl atırlar və nəhayət Arifin razılığını ala bilirlər. Və Arif Mirzəquliyev bu rolda çəkilir. Əslində, bu başqa film deyildi də, yəni ki, qeyd etdim kimi, O Olmasın, Bu Olsunun davamı idi, yəni 20-ci əsr. Olmasın, bu olsun 19-cu əsr göstərilir. Bu da isə onun davamı olaraq 21-ci əsri orada göstərirlər. Bu işin bir balaca xərci var, Sərbər müəllim. Saxla, hə? Rədd ol burdan. Antipod oğlu, antipod. Nə? Antipod? Şəxsiyyətinə gəldikdə isə Arif Mirzəquliyev tibb institutunda oxuyarkən burada Minarə adlı bir xanımla tanış olur. Və bu tanışlıq sonradan böyük bir sevgiyə gətirib çıxarır. Amma bildiyim qədər onların toy məclisi olmuyor. 1959-cu ildə Arif müəllimlə Minarə xanım gedirlər Malakanbağın yanındakı Zaks büroda evlənirlər. Və bu evlilikdən 1961-ci ildə qızları Teyyubə, 1962-ci ildə isə oğlu Teyyub dünyaya gəlir. Diqqət etdinizmi? Hər iki övladına atasının adını qoyur. Teyyubə və Teyyub. Və buradan da onun atasına olan məhəbbətinin misli görsənmir. Xəbəriniz var? Yox. Bizdə qonaq gəlir. Nə? Qonaqlar kimdir? Özbək pambıqçılarının nümayəndələri. Hə? Bəs bu kimdir? Məşhur Özbək pambıqçısı. Sosialist əməyi qəhrəmanı Lala İsmayılova. Arif Mirzəquliyevin ölümünə gəldikdə isə o iki dəfə infarkt keçirmişdi. Həddindən artıq çox siqaret çəkirdi. 1990-cı ildə avqust ayında Pirşağıda bağda olarkən birdən ürəyi sancır. Həyat yoldaşı təşviş içərisində təcili yardıma zəng edir. Amma həkimlər gəlib çıxmır. Avqust ayının 4-də Arif Mirzəquliyev 59 yaşında dünyasını dəyişir. O nəinki həkim, hətta insan olaraq həmişə hamının köməyinə çatırdı. Amma ən ağır vaxtında heç kim ona kömək etmir. Hətta həmkarları belə onu ölümün cəngindən xilas edə bilmirlər. Arif müəllimin ölümündən heç bir il keçməmiş, onun dostları hər gün
süfrəsinin yuxarı başında əyləşən o insanlar bir-bir yoxa çıxırlar. Heç kim onun ailəsi ilə maraqlanmır. Həyat yoldaşı Minarə xanıma gəldikdə isə o Arif müəllimin ölümündən sonra özünə gələ bilmədi. Uzun illər xəstə oldu və həyatının son 4 ilini yataqdan ümumiyyətlə qalxa bilmədi və 2008-ci ildə dünyasını dəyişir. Onun məzarı burada deyil. Minarə xanım öz valideynlərinin yanında dəfin olunub. Məzara gəldikdə isə gördüyünüz kimi bura o qədər də çirkli deyil. Çünki mən qızı ilə danışanda Teyvə xanım mənə dedi ki, mən vaxtaşırı atamı ziyarət edirəm və oranı yuyurub təmizləyirəm. Amma burada biraz görürsünüz toz var. Bu da ki, çəkilişdən əvvəl yağış yağıb. İndi də görürsünüz hava çox küləklidir. Bu da yəni adi haldır. Mən gəlmişkən bizim görkəmli aktyorumuzu, eyni zamanda da həkimimizin məzarını yuyacam, təmizləyəcəm. Amma torpaq tərəfi gördüyünüz kimi biraz deyəm ki, bura əl gəzdirmək lazımdır. Çünki Teyvə xanım qadın olduğu üçün ola bilsin ki, bura o qədər də gücü çatmır düzətməyə, daha doğrusu təmizləməyə. Amma mən məzarları yuduqdan sonra ətrafını da buranı səliqəyə salacağım. Və sonda Arif müəllimin qızı haqqında deyəcəklərim olacaq. Buranı yandırıblar, ona görə görürsünüz kül. Əslində yandırmaq olmaz.
Gördüyünüz kimi Arif müəllimin məzarını yudum, düzdür. Bundan əvvəl o qədər çirkli deyildi, mən qeyd etdim. Yəni qızı vaxtaşırı gəlir buranı təmizləyir, amma ağacın budaqları, nə bilim belə külək zirzibili gətirib yığmışdı bura. Onları təmizlədim, məzarların üzünü yudum. Həm özünü, həm atasını, həm də anasını. Bu missiyanı Azərbaycanda ilk dəfə mən eləmişəm. Yəni baxımsız tanınmış şəxsiyyətlərin, mədəniyyət, incəsənət, elm xadimlərinin məzarlarını ilk dəfə mən deməli tapmışam, onları çəkmişəm, göstərmişəm, haqqında da məlumat vermişəm. Düzdür, lap bu missiyaya başlayanda bir neçə nəfər idi və onlar ailəsi bir dağıldı və mən tək qaldım və bunu davam edirəm. İndi hara qədər bu gedəcək, onu hələ bilmirəm. Amma bu yaxınlarda sosial şəbəkələrdə qarşıma belə bir foto çıxdı. Bizim şairimiz İlyas Tapdığı baxımsız ot basmış məzarını çəkib fotosunu paylaşmışdılar. Mənə də bunu dedilər ki, yəni orada çəkiliş apar, mən bundan imtina etdim. O fotonu çəkən insan da düz etməyib. Düzdür, mən də baxımsız məzarları çəkirəm, amma o fotonu çəkəndən sonra heç olmasa o məzarı təmizləməli idi, ətrafını səliqəyə salmalı idi və ondan sonra yenidən təmiz halında olan şəkilini çəkməli idi, necə ki mən edirəm. Amma o bunu etmədi, o sadəcə çirkli vəziyyətdə şəkilini çəkdi və sosial şəbəkələrdə paylaşdı. Bu da əlbəttə ki, insanların qınağına səbəb oldu, haqlı qınağına səbəb oldu. Çünki o düz etmədi, yəni bu düzgün iş deyil. Baxımsız məzarları əlbəttə çəkirəm, amma sonradan onları təmizləyirəm və çox yaxşı səliqəli vəziyyətə salıram. Və sonda belə bir çıxış etmək istəyirəm. Arif müəllimin qızı Teyyubə xanımın köməyə ehtiyacı var. O Xırdalanda yaşayır və iki otaqlı çox təmirsiz bir vəziyyətdə ömür sürür. Və bu videoya baxan xahiş edərdim Abşeron rayon icra hakimiyyətindən. Əgər imkanınız varsa, Teyyubə xanıma bir yardım əlinizi uzadın. Nə qədər olmasa, bir bizim çox gözəl bir aktyorumuz, eyni zamanda da bir həkimimizin övladıdır. Yəni onun köməksiz, naümid buraxmayın. İki otaqlı mənzildir, həyət evidir. Yəni ora o qədər də məncə böyük bir vəsait sərf olunmaz. Ona görə də imkanınız varsa, Teyyubə xanıma yardım edin. Bir də onu demək istəyirəm ki, gördüm ki, mən zibilləri bura yığıb yandırıblar. Görürsünüz, ocağın közü də orada qalıb. Bu düzgün deyil. Yəni, külək o ocağı yaya bilər. Ona görə də zibilləri yığın və yol kənarına qoyun, necə ki mən etmişəm. Və onu bələdiyyə gəlib buradan götürəcək. Düzdür, bələdiyyə qəbirlərin içərisindən yığmıyor, təmizləmir. Kənara qoyanda oradan gəlib onlar götürürlər. Tarla icazəsi girdiyim üçün özür istəyirəm. Yəqin bura sizin sahədir. Nə evi var? Bura sizin öz evinizdir. Çox sağ olun. Gəlin tanış olaq, mən. Mən sizi tanıyıram. Siz Özbəkistanın adlı sanlı mangabaşçısı Lalə İsmayılovasınız. Bəs siz? Mən balaca adamam. Bugünkü verişimi də bizim görkəmli aktyorumuz, eyni zamanda da həkimimiz Arif Mirzəquliyevə həsr etmişdim.